Əzizlərimiz, biz bugün uğur kurslarının 10. sinif buraxılış suallarına baxırıq. Birinci sual belədir. 25% 40 olan ədədi tapın. Deməli, 25% 40-dırsa, 100% x-dir. Çarpazdırma qaydasından istifadə edərək yaza bilərik ki, 25x bərabərdir 100 vur 40-a. X bərabərdir 100 vur 40 bölünsün 25-ə. Buradan 100 ilə 25-i ixtisar aparsaq, 4, 4-də 40-a vursaq, 160. 32-ci sola keçid alırıq. Uyğun tərəfləri perpendikulyar olan iki bucaqdan biri digərindən 2 dəfə böyükdür. Biz bilirik ki, uyğun tərəfləri perpendikulyar olan bucaqlar ya bir-birinə bərabərdir, ya da onların cəmi 180 dərəcədir. Deməli, burada biri digərindən 2 dəfə böyüksə, deməli cəmi 180 dərəcə olacaq. X-in 60 olduğunu tapırıq buradan. Böyük bucağı soruşur. Böyük bucaq 2x idi. Olacaq 120 dərəcə. 30-cu sualda deyir, AM və QP düz xətləri M nöqtəsində kəsişir. AMQ 2x üstəgəl 10'dur. Bu bucaq 2x üstəgəl 10 dərəcədir. PMN bucağı isə 3x çıx 20 dərəcədir. Gördüyünüz kimi bu bucaqlar qarşılıqlı bucaqlardır. Qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. Onda mən yaza bilərəm ki, 2x üzərinə gəlsin 10 bərabərdir. 3x çıx 20'ye. Buradan x'in 30 olduğunu tapıram. Deməli, bizə deyir ki, AMQ bucağını tapın. AMQ bucağı 2x üstəgəl 10'dur. Deməli, 2 vur 30 üstəgəl 10 bərabərdir. 70 dərəcə olduğunu yaza bilərik. 34-cü sualda sinifdəki şagirdlərin 20% qızdır. Şagirdlərin hansı hissəsi oğlandır? Deməli, 20% qızdırsa 80% oğlandır. 80% də kəsirlə ifadə etsək, 0,8-ə bərabərdir. Çünki biz faiz ədədi ifadə edərkən 100-ə bölürdük. 35-ci sual çoxluqlara aid sualdır. Uğur kurslarına 580 nəfər şagird təhsil alır. Bunlardan 250 nəfər riyaziyyat qruplarına qoşulur, 400 nəfər tarix qruplarına qoşulur. Neçə şagird hər iki qrupa qoşulur? Yəni burada, baxın, N riyaziyyat 250-dir. N tarix 400-dür. N, R birləşmə, T isə bərabərdir 580-ə. Yəni, kursda cəmi 580 nəfər şagird təhsil var. Bizə deyir ki, hər iki dərinə yazılan şagirdlərin sayını tapın. Yəni, N, R kəsişmətiyini tapın deyir. Biz nəyini edəcəyik burada? Yazacaq ki, belə bir düsturumuz var idi bizim çoxluq elementləri sayı arasında. N, R birləşmə, T bərabərdir. N, R üzərinə gəlinsin. N, T çıx. N, R kəsişmə T. Buradan verilənlər yerinə qoysaq, 580 bərabərdir. 250 üzərinə gəlinsin 400 çıx X. X bərabərdir 650 çıx 580. Yəni, X-imiz 70-ə bərabərdir. Düzgün cavab Y variantı. 36-cı suala, deməli deyir ki, mənfi 2ABS kubu 1/50-sinin qüvvətli əmsalı hasilinin kimisini tapın. Gəlin, baxaq. Deməli, bu bir ədlin qüvvəti yüksəltsək, alırıq ki, mənfi 8, A kubu, B kubu, C kubu. Buradan əmsalın mənfi 8 olduğunu görürük. Qüvvət isə 9-a bərabərdir. Bunların hasilinin iki misli olacaq mənfi 144. Çünki mənfi 8, 9-a vuranda mənfi 72, 10-a vuranda 2-yə mənfi 144 olacaq. 37-ci suala keçid alaq. X ən kiçik 2 rəqəmli sadə ədəddirsə, biz bilirik ki, ən kiçik 2 rəqəmli sadə ədəd 11-dir. Deməli, x 11-dir. Onda olacaq 11 bölünsün, a çıxaldı. Bu ifadənin düzgün kəsr olması üçün məxrəc surətdən böyük olmalıdır və yaxud da surət məxrəcdən kiçik olmalıdır. Yəni, yazıram a çıxaldı, böyükdür 11-dən. Deməli, a böyükdür 17-dən. Düzgün cavab olacaq a variantı. 38-ci sualda M və N çoxluqları verilmişdir. N çıx M fərqini soruşur. Deməli, N çıx M fərqi nəyə bərabərdir? N-in M-ə daxil olmayan elementlərindən təşkil olunmuş çoxluğu tapmalıyıq. Bunun üçün biz birinci nə etməliyik? Hər iki çoxluğun ortaq elementlərini tapmalıyıq. Ortaq elementlər nədir? 3-dür, 5-dir. 2 dənə ortaq element var. Deməli, N-dən M-i çıxanı nə qalacaq? Qalacaq 7, 9, 11, 13. Say olaraq neçədən oldu? 4-dən oldu. Əgər M-dən N-i çıxsaydıq, qalacaqdır 2, 4, 6. Yəni, onda 3 olacaqdı cavab. 39-cu sualda sadə bir sualdır. 11-də 8 hissəsi 16 olan ədədi tapın.
Biz bilirik ki, hissəsinə görə ədəd taparkən ədədi hissəni göstərəndə bölmək lazımdır. Yəni 16-nı bölürük 11-də 8-ə, 16-nı vuracağıq nəyə? 8-də 11-ə. Cavab olacaq 22. 40-cı sual deyir ki, bərabər tərəfli üçbucağın orta xətti paralel olduğu tərəfdən 4 sm kiçikdir. Baxın, üçbucağın perimetrini soruşur. Orta xətt paralel olduğu tərəfdən 4 sm kiçikdirsə, deməli bura x və yaxud bura x, bura 2x deyirəm. Bilirik ki, orta xətt paralel olduğu tərəfin yarısına bərabərdir. Fərqləri 4 sm-dir. Yəni 2x çıx x 4-dürsə, buradan x-in 4 olduğunu tapırıq. Orta xətt 4-dürsə, oturacaq olacaq və yaxud ona paralel olan tərəf olacaq 8. Üçbucağın perimetri isə nəyə bərabərdir? Bərabər tərəfli üçbucaq olduğundan hər üç tərəf 8 olacaq, perimetri olacaq 24. 41-ci suala deyir ki, düzbucaqlı üçbucaqda katetlər 9 və 12 sm-dir. Deməli, 9 bura, bu katet 9, digər katet 12-dirsə, hipotenuz necə tapılar? Pifaqor terminə görə yaza bilərik ki, 9-un kvadratı üstə gəl 12-nin kvadratı bərabər olacaq 225-ə. Deməli, 225-dən də kök çıxır 15, hipotenuzun 15 olduğunu tapırıq. Biz bilirik ki, düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilmiş median hipotenuzun yarısına bərabərdir. Nescafe teoremidir bu. Burada olacaq median 7,5 sm. 42-ci suala çox sadə bir sualdır. 7-də 36 ədədinin tam hissəsini tapın. Təbii ki, burada tam hissə 5-ə bərabərdir. 43-cü sual keçid alırıq. Şəkildə verilənlərə əsasən AMBK-ya paraleldir və AC xətti BAM-in tənböləndir. Yəni burada AC BAM-in tənböləndirsə, yəni BAC bucağı ilə MAC bucağı bir-birinə bərabərdir. Gördüyünüz bu iki bucaq bir-birinə bərabərdir. Deyir ki, 3 ACK üstə gəl 2 ACB bucağın dərəcə ölçüsünü tapın. Bu cəmi tapın. Baxın, buranı 150 verib. Bu 150-dirsə fikir verin. Burada bax, bir zigzag əmələ gəlib. Görürsünüz? Yaxşı, bu bucaqlar bir-birinə bərabərdir. Onda bu isə 150-dirsə MAB bucağı da 150-dir. Və AC tənböləndirsə bunların hərəsi nə qalır? 75-75 qalır. Buradan bir zigzag yenə var. Görürsünüz? Bu Z qaydasına görə burada 75 olacaq. Onda bu hissəyə nə qalacaq? 105 dərəcə qalacaq. Gördüyünüz kimi bizdən ASK bucağını soruşur. ASK bucağı 105 dərəcədir. Yəni 3 vurulsun 105. Üzərinə gəlinsin 2 vurulsun ASB. ASB nədir? 75 dərəcədir. Bu da eləyir 315 dərəcə üzərinə gəlinsin. 150 dərəcə olacaq. 465 dərəcə. Düzgün cavab olacaq A variantı. 44-cü suala keçid alırıq. İxtisardır. Sadə bir sualdır. Deməli, 26-dan 13 ixtisar apardıq 2 qaldı. 45-dən 13 ixtisar apardıq 15 qaldı. Olacaq 15 bölü 2, yəni 7,5. 45-ci suala keçid alıq. MAC 130 dərəcə, ABD 120 dərəcə olarsa ACB-dir tapın. ACB bucağı bu bucaqdır. Bunu müxtəlif sularla tapmaq olar, amma sularımızdan biri budur. 130 dərəcə xarici bucaqsa daxili bucaq olacaq 50 dərəcə. B təpəsindəki xarici bucaq 120 dərəcədirsə daxili bucaq olacaq 60 dərəcə. Gördüyünüz kimi 60-50-110. C daxili bucağına qalır 70 dərəcə. Çünki 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcə olmalıdır. 46-cı sualda deyir ki, B çoxluğunun 2-yə bölünən elementlərin sayını tapın. 2-yə bölünən elementlər hansılardır? 14-dür, 24-dür, 28-dür, 32-dür, 66-dır. Neçədən oldu? 5-dən. Düzgün cavab olacaq 5. 47-ci sualda əbob 48-32-ni hesablayın deyir. Bilirik ki, əbob hər iki ədədin ən böyük ortaq bölənidir. 16 eləyəcək cavab. Gəlin göstərək. 48 bərabərdir. 2 üstü 4 vur 3. 32 də bərabərdir. 2 üstü 5. Gördüyünüz kimi bunların hər ikisinin ən böyük ortaq böləni və yaxud ən böyük ortaq vurğu nədir? 2 üstü 4-dür. Yəni 16-dır. 48-ci sual ədədin standart şəklinə aid bir sualdır. X ədədin 125 olduğu məlumdursa, X vur 14 ədədin tərtibini tapın deyir. Deməli, 125 vurulsun 10 üstü 4 ədədini standart şəklində yazarkən biz bilirik ki, qiymətli isə 1 ilə 10 arasında olmalıdır. Yəni, 1-dən böyük bərabər, 10-dan kiçik olmalıdır. Onda yazacağım. 1 tam %25 vur. 10 üstü 6 tərtibimiz oldu. 6. 49-cu sualdır. Deməli, 56-nın sadə bölənləri A çoxluğunu, A çoxluğunun elementlərindən nə olacaq? 56-nın sadə bölənləri nədir? 2 üstü 3 vur 7-dir deməli sadə vurğuları ayrılışı. Sadə bölən dedikdə
Deməli, müxtəlif sayda vurğuları nəzərdə tutulur. Deməli, A-nın müxtəlif sayda vurğuları 2 ilə 7-dir. Gəldik B isə, deməli, 24-ün sayda bölənləri çoxluğudur. B, deməli, 24-ü sayda vurğuları ayıraq ilk öncə. Bu da olacaq 2 üstü 3 vur 3. Buna sayda bölənləri 2 ilə 3. Deməli, B də bərabərdir 2 ilə 3-ə. Euler və ilə göstərsək, ortaq vurğuları, yəni ortaq sayda bölənləri 2-dir. A-da 7, B-də isə 3 olacaq. Bu şəkildə yaza bilərik. 50-ci sualda bir ədədin əmsalı ilə qüvvəti, bir ədədin əmsalı onun qüvvətinin neçə faizidir? Gəlin baxaq. Deməli, ilk öncə sadələşdirmə aparaq. 4-də 3, x üstü 5, y üstü 4 vurulsun. 8, x üstü 6, y-in kubu. Deməli, 4-də 3-ü 8-ə vursaq eləcək 6, x üstü 5 ilə x üstü 6-nı vuranda x üstü 11, y üstü 4 ilə y üstü 3-ü vuranda y üstü 7. Gördüyünüz kimi, əmsal 6-dır, qüvvət isə 18-dir. 6-nı 18-ə bölüb 100-ə vuracaq. Olacaq 3-də 100%. Yəni, 33-dən 3-də 1%-idir. 51-ci suala keçid alaq. Deməli, 234.569 və 99.998 ədədlərin hasili verilmişdir. Bu ədədin 9-a bölməsinə alınan qalıq M. Gəlin, birinci ədədin 9-a bölməsinə alınan qalıq tapaq. Hasilin 9-a bölünməsindən alınan qalıq tapmaq üçün ilk öncə birinci vurğun 9-a bölünməsindən alınan qalıq tapmalıyıq. 9-a bölmə əlaməti bilirik ki, ədədin rəqəmləri cəmi 9-a bölünərsə, ədəd 9-a tam bölünür. Gəlin, bunlara baxaq. 2, 3, 5 eləyir. 5 ilə 4, 9. 18, üstəgəl 11, 29. 29-un 9-a bölməsi alan qalıq nədir? 2-dir. Deməli, birinci vurğun 9-a bölməsi alan qalıq 2-dir. İkinci vurğa baxsaq, bütün rəqəmləri 9-dur. Bir dənə son rəqəmi 8-dir. Deməli, rəqəmləri cəmi 9-a bölsək, alınan qalıq olacaq 8. Təbii ki, qalıqları bir-birinə vurmalıyıq. Çünki arada vurma işarəsi var. Olacaq 16. Biz bilirik ki, qalıq böləndən böyük ola bilməz. Ona görə 16-nı təzədən 9-a bölürük. Alınacaq 7. Deməli, bu hasilin 9-a bölünməsindən alınan qalıq 7-dir. Deməli, M-imiz nəyə bərabərdir? M-imiz 7-yə bərabərdir. Deyir ki, bu hasilin 10-a bölünməsindən alınan qalıq isə N-dir. Deməli, hasilin son rəqəmi 2-dir. Nəyə görə? Çünki 9-u 8-ə vuranda sonu 2 ilə bitir. Deməli, 10-a bölünməsindən alınan qalıq da son rəqəmi bərabərdir, bilirik ki. Deməli, hasilin 10-a bölünməsindən alınan qalıq 2 olacaq. Deməli, M-imiz 7, N-imiz 2 oldu. Bizə deyir, N üstə gəl 2-mi tap. Yazacaq ki, 2 üstə gəlinsin. 2 vur 7. Yəni, düzgün cavabımız olacaq 16. 52-ci suala deyir ki, düz bucaqlı üst bucağın katetləri 3 bölü 4 nisbətindədir. Təbii ki, biz bilirik ki, 3K, 4K katetlərdirsə, hipotenuz 5K olacaq. Perimetri 24-dür deyir. Deməli, 12K 24-dürsə, K 2-dir. Hipotenuz hündürlükləri cəmini tapın deyir. Baxın. Üç bucağın katetlərini bilirik. Biz deməli, bilirik ki, düz bucaqlı üç bucaqda katetlər hündürlükdür. Hipotenuz çəkilən hündürlüyü də tapmağı bilirik. Hansı üstündən tapacağıq? H bərabərdir. A vur B böl S üstündən istifadə edəcək. İndi gəlin birinci ölçülərimizi yazaq. Deməli, katetlərin biri 6, biri 8, hipotenuz da 10 oldu. Deməli, dediyim kimi, hündürlüklərin biri 6, yəni katetlər həm də hündürlükdür. Biri 8, üçüncü hündürlüyümüzü tapmaq üçün A vur B bölsə, yəni katetlər arası bölü hipotenuz üstündən istifadə etsək, olacaq 6 vur 8 böl 10, yəni 4 damında 8. Üçüncü hündürlüyümüz oldu 4 damında 8. Bunları toplasaq, olacaq 14 üstə gəldi 4 damında 8, 18 damında 8. 53-cü sualda ədədi 5-ə böldükdə qismət 4, qalıq 3-dür, bir ədəd tapın, A bərabər olacaq. Deməli, biz bilirik ki, bölünəni tapmaq üçün qisməti bölənə vurub, üzərinə qalığı gəldik. Yəni, 5 vur 4 üstə gəlsin, 3, 23 olacaq. 54-cü sualda 5 ədədin ədəd ortası 4-dür, yəni 5 ədədin cəmini onların sayına bölsək 4 eləyir, onda bu 5 ədədin cəmi 20-dir. İndi deyir ki, əgər bu ədədlərə hər hansı bir ədəd əlavə etsək, deməli, 20-dir. Üzərinə hər hansı bir ədəd əlavə eləsək, onda sayı olacaq 6 dənə. 6-ya bölsək, ədəd orta 6 olacaq. Deməli, gənclər, baxın. Olacaq 20 üstə gəl x, 36. X-in 16 olduğunu tapmış oluruq.
55-ci sual diqqət nəzər salaq. Deməli 55-ci sualda nə edəcəyik? Bizə bucaqlar verilib, x-i soruşur. X burada BC parçasıdır. Baxın, mən düz bucaqlı üç bucağa baxıram. Düz bucaqlı üç bucaqda A təpəsindən bir median çəkirəm. Biz bilirik ki, median hipotenuzun yarısına bərabərdir. Yəni əgər belə deyək, median 0,5x olacaq burada. Çünki BC hipotenuzu x-dir. Baxın, bu hissədə 0,5x olacaq, bu hissədə 0,5x olacaq. Onda baxaq, bu bucaq 15 dərəcə, bu bucaq 60-sa, bu bucaq olacaq 75 dərəcə. Bura 75 dərəcədirsə, bu bucaq da 75 dərəcə olacaq, onda bura olacaq 15 dərəcə. Baxın, burada bir düz bucaqlı üç bucaq əmələ gəldi. Fikir verin, bura bir F nöqtəsi desəm, FAD üç bucağında FAD bucağı düz bucaqdır. Yəni, bu hissə 90 dərəcə oldu. Nəyə görə? Çünki 75 ilə 15-in cəmi nə qədər eləyir? 90 dərəcə. 60, 90, bu bucağa qalır 30 dərəcə. Deməli, 30 dərəcəli bucaq qarşısındakı katet 12-dir. 60 dərəcəli bucaq qarşısındakı katet nəyə bərabər olacaq? Gördüyünüz kimi 60 dərəcəli bucaq qarşısındakı katet digər katetin kök 3 mislinə bərabərdir. Biz bunu bilirik. Onda yazaram ki, 0,5x bərabərdir 12 kök 3-ə. Onda x-imiz nəyə bərabər olacaq? 24 kök 3 olacaq. Diqqətiniz üçün sağ olun. Rəy və təkliflərinizi şərh bölməsinə yaza bilərsiniz.